Salam kanalımın əziz izləyiciləri. Bugün Xırdalan şəhərində Çinar MTK 26-cı məhəllədə belə bir gözəl mənzilimiz satışa çıxıb. Mənzilimiz 10 mərtəbənin 8-ci mərtəbəsində yerləşir. Sahəsi 60 kvadratdır. Çox gözəl təmir olunub, 2 otağa düzəldilib. Və burada sağ əldə belə bir zaldır. Çox gözəl, zövqlə işlənilib təmiri. Binanın həyətində maşın park eləməyə əlverişli şərait var. Gördüyünüz kimi yaxınlıqda məktəb, bağça, supermarketlərdən al market, rahat market, bazar stor yerləşir. Və keçirik sanuzelə. Və bu da sanuzeldir. Bir nə qalır aksesuarları quraşdırmaq. Və bu da mətbəx. Qazı, su, işığı, hər bir şey daimidir, lift işləyir. Və bu da yataq otağıdır. Patologlu. Aboylar gözəldir, işıqlıdır. Və buradan da keçirik balkona. Gözəl balkonumuz var. Qaz sayğacıdır. Kombi sistemi çəkilibdir mənzilin. Qiyməti 58.000 manat. Real alıcıya endirim olacaq. Və buradan da götürüm foyesini, evin mənzilin foyesini. Xahiş edirəm kanalıma abunə olub, like düyməsini vurmağı unutmayın. Sizin də mənziliniz varsa, çəkiliş edib satışa çıxara bilərik. Sağ olun.